Вільні народи вільної країни. Azad ölkənin azad insanları, işğalçıların fəth edə bilmədiyi azad Slavutik. Bugün hamımız sənin küçələrində idik. Hamımız birlikdə işğalçılara yalnız bir şey dedik. Nə qədər ki yeriyə bilirsiniz, evinizə qayıdın. Rusiya qəsbkarları Slavutikə girərək dövlətimizin şərqində olduğu kimi canubda da eyni reaksiyayla qarşılaşdılar. Axı Ukrayna başqalarının xəstə fantaziyaları ilə deyil, azad, müstəqil və öz arzuları naminə yaşamaq arzusunda birləşib. Ukrayna torpaqları uğrunda gedən mübarizənin hər günü sübut edir ki, bu ölkə tarixi köklərə və mənəvi təmələ malik canlı dövlətdir. İşğalçıların bütün zibil qutularında axtardıqları marjinallara rüşvət vermək də kömək etməyəcək. Rusiya qoşunlarına cavabımız yalnız nifrət və hörmətsizlik olacaq. Bizim Ukrayna silahlı qüvvələrimiz mütləq qalib gələcək. Məhz ona görə sadə Ukraynalı kəndlilər bizim torpaqlarımıza düşən Rusiya təyyarələrinin pilotlarını əsir götürürlər. Ona görə də bizim traktor qoşunlarımız Ukraynalı fermerlər. Rusiya texnikasını tarlalardan götürüb Ukrayna silahlı qüvvələrimizə verirlər. Həmçinin Rusiyanın gizli saxlamağa çalışdığı ən son nümunələri. İndi isə işğalçılar onları bizim torpağımızda qoyub qaçırlar. Prinsipcə düzgün edirlər. Çünki ölməkdənsə qaçmaq daha yaxşıdır. Başqa alternativ yoxdur və olmayacaq da. Ukraynada hər kəs birləşib və bir aydan artıqdır ki, hamı bütün gücünü dövlətimizin müdafiəsinə sərf edir. Silahlı qüvvələrimizlə birlikdə, bütün müdafiəçilərimizlə birlikdə, Milli Qvardiyamızla birlikdə. Bir daha Ukrayna Milli Qvardiyasını böyük ehtiramla təbrik etmək istəyirəm. Dövləti qorumaq, Ukraynalıları qorumaq üçün etdiyiniz hər şeyə görə səmimi qəlbdən sizə təşəkkür edirəm. Qələbəyə doğru atılan və sayənizdə mümkün olan bütün addımlara görə sizə təşəkkür edirəm. Bugün döyüşlərdə fərqlənən Milli Qvardiyanın əskərlərinə mükafatlar təqdim etdim. Həmçinin Ukrayna Milli Qvardiyasının 5 polkovnikinə briqada general rütbəsi verdim. Ümumilikdə fevralın 24-dən bugünə qədər davam edən geniş miqyaslı müharibə zamanı Milli Qvardiyanın 476 döyüşçüsü dövlət mükafatlarına layiq görülüb. Bugün həmçinin 2 dəfə Polşa prezidenti Andrzej Duda ilə danışmışam. Polşa ərazisində müdafiəsini tapmış xalqımız haqqında, həmçinin ümumi təhlükəsizliyimizi gücləndirməyin zəruriliyi haqqında, ölkəmizin təhlükəsizliyini, bütün Avropalılar üçün lazım olan təhlükəsizliyi haqqında. Bu təhlükəsizliyin dəyəri nədir? Bu çox konkret məsələdir. Bunlar Ukrayna üçün nəzərdə tutulmuş təyyarələrdir. Bunlar dövlətimiz üçün tanklardır. Bu raketdən müdafiədir. Bu gəmə əleyhinə silahdır. Bu bizim tərəfdaşlarımızda olanlardır. Bunlar onlarda sadəcə toz bağlayır. Axı bütün bunlar təkcə Ukraynada deyil, Avropada da azadlıq üçündür. Çünki Baltikyanı ölkələr, Polşa, Slovakiya, Avropanın bütün şərqi Rusiya işğalçıları ilə toqquşma riski altındadırsa, qitədə bu hamı üçün məqbul ola bilməz. Onlar öz anqarlarından bütün NATO təyyarələrinin, tanklarının yalnız 1%-ni verəcəklər. 1%-ni. Daha artığını, daha çoxunu istəmirik. 31 gündür gözləyirik. Bəs Avroatlantik Birliyə kim rəhbərlik edir? Hələ də hədə qorxu ilə Moskva, tərəfdaşlar Ukraynaya yardımı artırmalıdırlar. Tərəfdaşlara ehtiyac var, çünki bu Avropanın təhlükəsizliyidir. Şərqi Avropa ölkələrinin 3 baş naziri, o cümlədən cənab Kaçinski paytaxtımıza gələndə Kiyevdə məhz bu barədə razılığa gəldik. Bu martın ortaları olmuşdu. Bugün Polşa prezidenti ilə söhbətdən sonra Mariupol müdafiəçiləri ilə əlaqə saxladım. Onlarla daim əlaqə saxlayıram. Onların əzmi, qəhrəmanlığı, mətanəti heyran edicidir. Onların hər birinə təşəkkür edirəm. Onların hər birinə. Onların cəsarətinin ən azı 1%-i 31 gündür bir-iki təyyarı və tankı bizə necə göndərməyi düşünənlərdə olsaydı əgər. Yeri gəlmişkən, bugün Mariupoldakı hərbçilərimizlə, bu şəhəri müdafiə edən qəhrəmanlarımızla rus dilində danışdıq. Çünki Ukraynada dil problemi yoxdur və heç vaxt da olmayıb. İndi bu problemi siz, rusiyalı işğalçılar yaradırsınız. Bizimkilərin rus dilindən uzaqlaşmağı üçün hər şeyi edirsiniz. Çünki rus dili sizinlə assosiasiya olunacaq, ancaq sizinlə. Bu partlayışlara və qətillərə, sizin cinayətlərinizlə, xalqımızı deportasiya edirsiniz, bizim müəllimlərimizi zəhərləyirsiniz, onları öz təbliğatçılarınızın dediklərini təkrarlamağa məcbur edirsiniz. Bizim merləri və Ukraynalı fəalları əsir götürən də sizsiz. İşğal olunmuş ərazilərdə rus dilində danışmaqdan qorxmamağa çağırışlı reklam lövhələri yerləşdirən də sizsiz.
Bunun sadəcə nə demək olduğunu düşünün. Ölkəmizin şərqində şəhərləri xarabalığa çevirdiyiniz yerlərdə rus dili Ukrayna dili kimi həmişə gündəlik həyatın bir parçası olub. Rusiya özü dövlətimizin ərazisində ruslaşmanın qarşısını almaq üçün hər şey edir. Siz edirsiniz. Bütöv bir nəsil üçün və əbədi. Bu sizin siyasətinizin növbəti təzahürüdür. Bizim nümayəndələrimiz, Ukraynanın Xarici İşlər Naziri və Müdafiə Naziri bugün Polşada Amerikalı həmkarları ilə görüşüblər. Mənə bildirilib ki, danışıqlar yuxarıda qeyd etdiyim maraqlara uyğun olub. Bu masaüstü oyun davam edərkən həqiqətən ehtiyacımız olan mövzulara toxundub. Bizə təyyarələri və digər müdafiə vasitələrini kim və necə verməlidir kimi. Ukrayna Rusiya raketlərini ov tüfəngindən, pulemyotlardan vura bilməz ki, bu da çoxlu sayda təchizat tələb edir. Kifayət qədər tank, digər zirehli texnika və əlbəttə ki, təyyarələr olmadan Mariupolu blokadadan çıxarmaq mümkün deyil. Ukraynanın Mariupolun bütün müdafiəçiləri bunu bilir. Orada blokadada məhv olan minlərlə vətəndaşlar, mülki insanlar. Bunu Amerika Birləşmiş Ştatlarında da bilirlər. Bunu bütün Avropa siyasətçiləri bilir. Hər kəsə bildirmişik. Bu barədə yer üzündə mümkün qədər çox insanı mümkün qədər tez məlumatlandırmalıyıq. Hamı bilməlidir ki, bu faciənin qarşısını almaqdan kim və niyə qorxdu? Qərar verməkdən qorxdular. Təbii ki, biz artıq müəyyən sayda Rusiya tanklarını ələ keçirmişik. Bu dövlətin hərbi komandanlığı onları burada yandırmaq üçün bizə göndərməkdən yorulmur. Ukraynanın mövqeyi eşidilməlidir. Vurğulamaq istəyirəm ki, bu təkcə bizim mövqeyimiz deyil. Bu, Avropa əhalisinin əksəriyyətinin, Avropalıların əksəriyyətinin mövqeyidir. İnanmayanlar ictimai rəy sorğularına baxsınlar. İnsanların mövqeyini eşitmək istəmirsinizsə, o zaman Polşa sərhədinə çox yaxın düşən Rusiya raketlərinin zərbələrini eşidin. Yoxsa Rusiya tanklarının gürültüsünü gözləyirsiniz? Mən Bolqarıstanın baş naziri Kiril Petkovla da danışdım. Xüsusilə Rusiya qoşunlarının əməlləri nəticəsində baş verən humanitar fəlakət və xalqımızı xilas etmək barədə. Bugün Qətər dövlətinin paytaxtı Doha forumunda çıxış etdim. Bu təkcə İslam dünyası üçün deyil, həm də Latin Amerikası və Afrikanın bir çox başqa dövlətləri üçün mühüm əhəmiyyət kəsb edən bir görüşdür. Bu, Rusiya təbliğatının hələ də böyük təsirə malik olduğu regionlardır. Amma biz bütün dünyada yalana qarşı çalışırıq. Rusiyada insanlar bilsin ki, həqiqət susmayacaq. Dünyanın hər bir xalqı Rusiyanın Ukraynaya qarşı etdiyi haqsızlığın dərinliyini hiss edəcək. Dünyanı mənəviyyat və insanlıq çərçivəsində saxlayan hər şeyə qarşı. İşğalçılar tarixə qarşı daha bir cinayət törətdilər. Tarixə ədalətə qarşı. Xarkov yaxınlığında Rusiya qoşunları qeyri-insani qaydada Holokost qurbanlarının xatirəsinə Drabitski yardakı abidəni denasifikasiya etdilər. İkinci Dünya müharibəsi illərində nasistlər bu yerdə təxminən 20 min insanı güllələyiblər. 80 ildən sonra isə ikinci dəfə qətlilə yetirilirlər və bunu Rusiya edir. Bugün Rusiya mərmiləri ilə darmadağın edilən Drabitski yardakı menora bütün dünya yahudi cəması üçün sual olmalıdır ki, Ukraynada Holokost haqqında ümumi yaddaşımıza Rusiyanın daha neçə cinayət törətməsinə icazə veriləcək. Rusiya qoşunları tamamilə qəsdən dinc insanları öldürür, yaşayış məntəqələrini dağıdır, sığınacaqlara və xəstəxanalara, məktəblərə, universitetlərə daxil olur, hətta kilsələrə, hətta Holokost memorialına belə. Rusiya qoşunları xalqımızı xalq, mədəniyyətimizi mədəniyyət edən hər şeyi məhv etmək əmrini alır. Nasistlər də 80 il bundan əvvəl Avropanı belə ələ keçirməyə çalışıblar. Ukraynada da işğalçılar bu cür davranır. Onları heç kim bağışlamayacaq. Məsuliyyətə cəlb olunacaqlar. Eyni ilə 77 il bundan əvvəl olduğu kimi. Çox güman ki, Nürnbergdə olmayacaq. Ancaq mahiyyət eyni olacaq. Siz görəcəksiniz. Hər kəs görəcək. Hər kəs. Biz zəmanət veririk. Yaşasın qəhrəmanlarımız. Yaşasın Ukrayna. Мы гарантуем. Слава усім нашим героям. Слава Україні!